Vav rubrikasının yubiley, yəni 20-ci buraxılışı ilə mən, Ayla, sizi heyrətləndirməyə gəldim. Vav! Gələcəyin məşhur futbolçuları elə məhz onlardır. Əhsən balaca, həqiqətən də vav! Gəlin, digər balaca futbolçuları izləyək. Bilirəm, maqlar, aranızda aşırı dərəcədə istedadlı gənclər çoxdur. Amma onlar kimisi yoxdur. Görürsünüz, dediyim qədər varmış. Möcüzəli bir çıxış idi. Səhərlər yuxudan duranda siz də yerinizi yıxmağa tənbəllik eləyirsinizsə, onda bu video elə məhz sizin üçündür. Yaxşısı, biz də gəlin, arzu edək. Arzu edək ki, bizim də belə rahatlıqla yerimizi yığmağa nə vaxtsa fürsətimiz olsun. Gələn Vav rubrikasında görüşənə dək maqlar heyrətlənməyə hazır olun. Çünki mən yenə gələcəm. Hələlik!